Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Birləşmiş Millətlər Təşkilatına BM-dən bağlı İmumdünya Meteorologiya Təşkilatı MM dünyada rekord hava istiliyinin müşahidə olunabiləcəyi tarifi açıqlayıb. Referans Az Qafqaz infoya istinadən xəbər verir ki, İmumdünya Meteorologiya Təşkilatının hesabatında 2023-2027-ci illərdən ən azı birinin ən isti il olacağı vurğulanıb. Bu 5 ilin hamısının qlobal temperaturun rekord səviyyələrə çatdığı dövr olacağı ehtimalının 98% olduğu bildirilib. Bildirilib ki, istixana qazı emissiyaları okeanların istiləşməsinə və turşulaşmasına, buzlaqların ərməsinə, dəniz səviyyəsinin qalxmasına və ekstremal hava hadisələrinə də səbəb olur. İmumdünya Ticarət Təşkilatının baş katibi Petteri Talas qeyd edib ki, rekord temperaturlar sağlamlıq, qida təhlükəsizliyi, su idarəçiliyi və ətraf mühit üçün geniş nəticələrə səbəb olacaq.